Salam əzizləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 5 yanvar 2026-cı il. Buyurun baxın əzizləyicilər. İki baş əsl kasıb malı, yanı balalı mallardır. Mal sahib deyir, bir başı birinci qarnadır, digəri isə ikinci qarnadır. Hər ikisi dişi bala ilə çox münasib qiymətdədir. Mal sahibi gördüyünüz bunların kom qiymətini 4100 manata deyir. Real alıcı olsa təbii ki, aşağı yeri var. Təzə qrup açmışam. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, mal sahibi deyir, bir başı 3 ayda doğub, digəri isə 4 ayda doğub. Hər ikisi dişi bala iləndilər. Mal sahibi deyir, bir başı 2 ay yarımdır kəlini alıb, digəri isə ay yarımdır kəlini alıb. Alan adam sağa da bilər, sağmaya da bilər. Mal sahibi hal-hazırda gördüyünüz bu malları sağmır, çünki balaları əmir. Buyurun baxın əzizləyicilər, kom qiymətini 4100 manata deyir. Real alıcı olsa aşağı yeri var. Kim istəsə əlaqə saxlasın. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Sağlamlığına da mal sahibi 100% zəmanət verir. Kim istəsə əlaqə saxlasın. Hər kəsə öncədən təşəkkür.